i

oh one ünlərdən dönmələri müşarəmanların əşərliyi sevindirərdi. İnsanların əməli üzvətindən üzü qara olan ümməti bağışlanma müəhtəsiyyilər. Günahkar bəndələri rəhmet ayına daxil olmaq müəhtəsiyyilər gücləndirirdi. Vəracə Will I? amallardan fidas oldu. Allah təbaraka ala insanadır diye bu bir ömrün arasında olan bəzi günlər, bəzi aylar mübarək vaxtlar da ki Allah təbaraka ala istədiyi bəndəni istəyir həm o ayda, həm o vaxtlarda bağışlasın. Amma bəndələrə çalışmaq səy göstərməş. Allaha Aziz Peygamberimiz buyurur ki Bu ayda, bu Recep ayında istiğfar edemeyi çok aldı. Allah bu ayda Sabahçı günə həm eləcə ayından beri bu bir mübarət gün rivayetlərdə var ki, Rəcəb ayında bir gün hər şeyin niyyətinə ikhlas niyyətlə, niyyətlə Allahdan haqqlarından çəkinmək onun buyurduğu o gözəlliyə nail olmaq ən sədi yoldur. Gözəl niyyətlə bir gün bu eləcə ayında olursa o zaman da fətəh etdiyi on əhrəcə qadir cəhənnəmə onun qiyamət günü həmin şəxsə haram edər. Allahu akbar. Allahu akbar. Allahu akbar. Əməl ayətlərdə var ki, ən azı irbəndə ündə 100 dəfə qələcəyi barədə ən aşağı ən azı 100 dəfə istiqbar eləməlidir ki, bu ayanın savadlı mərkəzi olsun. Əgər bizə varış üçün həm qarşına lazım olan hakikəti Ramazan ayının təqdiratını da da üstün dərk edə bilərsək Was not şəxsi yaddır ki başqa imamlar kimi onun nə sərhə nə ağoz əlidarında ilerləşən günah etməsi qeyl mümkün idi. Bunlar israr sahibləridir. Bu iman bayrəsində əziz peyğəmbərimiz sadiq sahabalardan olan Cəbir ibn Abdullah el-Ənsaridan bu imamımıza salam göndərdi. Cəbir Cəbiri İmam-ı Hüseyin Ağa'nı derç edeyen onları gören var.